Ermənistanın baş naziri Nikol Paşinyan hansı halda istifa verə biləcəyini açıqlayıb. Paşinyan deyib ki, əgər onun gedişi ilə ölkənin bütün təhlükəsizlik problemlərinin həll olunacağına əmin olsa, dərhal postundan istifa verəcək. Onun sözlərinə görə vəziyyətin təhlili göstərir ki, o istifa verərsə vəziyyət daha da pisləşəcək. Sentyabrda Qarabağda vəziyyətin gərginləşməsindən əvvəl beynəlxalq ictimaiyyət tanınmamış dırnaqarası Dağlıq Qarabağ Respublikası və Azərbaycan nümayəndələri arasında Sofiyada görüş təşkil etməyi təklif etsə də, region rəhbərliyi bundan imtina edib. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə hökumət saatında deyib. Bəli, beynəlxalq birlik Dağlıq Qarabağa Sofiyada beynəlxalq mexanizm çərçivəsində görüş təşkil etdi, amma nədənsə getmədilər. Dağlıq Qarabağa bu səfər qadağan edildi, kim qadağa qoyub, deyə hökumət rəhbəri bildirib. O, bu görüşün dəqiq nə vaxt keçirilməli olduğunu açıqlamasa da, bunun Azərbaycanın hərbi əməliyyatına başlamazdan əvvəl olduğunu açıqlayıb. Paşinyanın sözlərinə görə Dağlıq Qarabağın nümayəndələri erməni müxalifətinin fərmanı ilə Azərbaycan hakimiyyəti ilə görüşdən imtina ediblər.